Azərbaycan Prezidenti İlham Əliyev avqustun 29-da Ağcabədidə Aqat Agro Heyvandarlıq Kompleksinin açılışında iştirak etdi. Müəssisənin hazır məhsullarına baxan Prezident İlham Əliyevin diqqətinə çatdırıldı ki, gələcəkdə Atena zavodu Fransanın Danone şirkəti ilə birgə süd məhsulları istehsal edəcək. Elektromobillə müəssisənin ərazisini gəzən dövlətimizin başçısına keçi təsərrüfatı barədə də məlumat verildi. Bildirildi ki, 8 ferma, sağın və yem sexindən ibarət olacaq 2000 başlıq cins damazlıq keçi təsərrüfatında artıq 6 ferma istifadəyə verilib. Azərbaycan Prezidentinin Ağcabədi və Beyləqan rayonlarının ərazisində yaradılan özəl pilot taxılçılıq təsərrüfatının əvvəlki və hazırki vəziyyətini əks etdirən stendlər də təqdim olundu. Sahibkarlığa kömək Milli Fondunun icraçı direktoru Şirzad Abdullayev məlumat verdi ki, dövlətimizin başçısının tapşırığına uyğun olaraq Ağcabədi və Beyləqan rayonlarında 4,8 min hektar qış otlaq sahələrində özəl pilot taxılçılıq təsərrüfatı yaradılıb. Hər hektardan 55 sentinərə dək məhsul götürülüb.